Fındıq istehsalıyla məşğul olan fermerler ekrana daha yaxın əyləşsin. Azərbaycanda dövlət dəstəyi ilə tətbiq edilən aqrar sığorta mexanizmi vasitəsilə fındıq sahələrinin sığortalanması şərtləri açıqlanıb. Aqrar sığorta fondundan verilən məlumata görə fermerler və iş adamları 2021-ci ildə fındıq sahələrinin sığortalanması üçün indidən müraciət edə bilərlər. Fındıq sahələrinin sığortalanması zamanı bitkinin məhsuldarlığı, qiyməti, yerləşdiyi ərazi və seçilən sığorta zərfi nəzərə alınacaq. Qaydalara əsasən fındığın 1 hektar üçün məhsuldarlıq norması 0,1-135 sentiner arasında, qiymət isə 350-550 manat sentiner arasında müəyyən edilib. Xatırladaq ki, aqrar sığorta mexanizmi çərçivəsində 14 bitki növü və məhsulun sığortalanması nəzərdə tutulur.